Ha, niye sustun Fəhri? Ne oldu sana? Heç fikirləşirəm cavanlığımız müharibə dövrünə düşdü. Özü də elə hey mübahisə eləyirik. Gah deyirik qocalmışıq, gah da deyirik ki, yox. Bir o qədər də qocalmamışıq. Nəyin mübahisəsini eləyirik? Gəncliyimiz bir də geri qayıtmayacaq. Sen həmişə nəsə uydurursan. Tut. Sağ ol Ziyad. Görünür hər bir insan, kim olur olsun fərqi yoxdur. Ona yaxınlaşıb, bura bax, sən çoxdan qocalmısan deyənə kimi özünü çox cavan sayır. Başa düşmürəm, bu gün sənə nə olur? İlk dəfə də o fikrə gəlirəm ki, sən demə biz əbədi deyilmişik. Çox təəssüf. Ha, niye sustun Fəhri? Ne oldu sana? Heç fikirləşirəm cavanlığım.